Sonra deyirsən ki, ondan sonra Assalamu aleykun ve ala ibadillahis salihin hansı gəlir? Eşhedü en la ilaha illallah. Şahadat kəlməsi. Yəni mənası odur ki, la ma'buda haqqun haqqun illallah. La ma'buda bihaqqin illallah. Mənası odur. Eşhedü en la ilaha illallah mənası, yəni mən Şahidlik gətirirəm ki, yalnız yəni Allahdan başqa ibadətə layiq olan yoxdur haqqına. Və eşhedü enna Muhammadan abduhu ve rasuluhu. Yəni mən şahidlik gətirirəm ki, Məhəmməd peyğəmbər sallallahu alayhi və sallam onun qulu və rəsuludur. Allah tərəfindən göndərilmiş elçisidir. Aydındı? Qulu. Onayı bağladətməy olmaz. Heç nəyə maliç deyil. Özünə xeyr və zərər verə bilmir. Quldur sadəcə Allahın qulu. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Heç nə yoxdur onun əlində. Ondan istəmi olmaz. Kömək istəmi olmaz ondan da. Aydındır? Bu şahadətdir. Eşhedü an la ilaha illallah. Namazda bunu duymalısan. Vəşhedü anna Muhammadan abduhu və rasuluhu. Abduhu qulu. Yəni Allahdan ən çox qorxandır. Peyğəmbər sallallahu alayhi və səlləm və rasuluhu, yəni onu rəsul deyəndə, yəni sən mənasıdır ki, yəni Allahın vəhyin çatdıran vasitədir, elçidir, rəsul insanlara Allahın vəhyin çatdırır. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Yəni elçi sözünün mənasıdır bu. Aydındır? Təşəvvüdün mənasıdır.